Qoşunların 2020-ci tədris ilinin hazırlıq planına uyğun olaraq Azərbaycan ordusu geniş miqyaslı komanda qərargah təlimlərinə başlayıb. Yeni və müasir arteriya qurğularının sirlərinə bələd olmaq və onlardan dəqiqliklə istifadə etməyimizdə bu təlimin də böyük əhəmiyyəti olacaqdır. Martın 6-sına dək davam edəcək təlimlər, informasiya texnologiyalarının geniş tətbiqi, həmçinin heyətlərin, vaxt göstəriciləri və qəbul edilən qərarların icrası planlarının yoxlanılmasının müvafiq idarəetmə orqanları ilə dəqiqləşdirilməsi ilə ərazi, xəritə və ərazinin maketi üzərində icra olunacaq.